Qazaxda səhər saatlarında ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax Gürcüstan magistralının Qazaxın Çayli kəndindən keçən hissəsində baş verib. Bakıdan Gürcüstana gedən Mercedes markalı iri tutumlu sərnişin avtobusu ilə əks istiqamətdə hərəkətdə olan Mercedes markalı minik maşına toqquşub. Nəticədə minik avtomobilin sürücüsü 68 yaşlı Ziyalı Orucu hadisə yerində dünyasını dəyişib. Avtobusda olan 5 sərnişin isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılardan 59 yaşlı sərnişin Aybəniz Allazovanın vəziyyəti ağırdır. Digər 4 sərnişinin xəsarəti yüngül olduğundan ambulator müalicəyə göndərilib. Şahidlərin bildirdiyinə görə hadisə minik avtomobilinin avtobusun yoluna çıxması nəticəsində baş verib. Qəza zamanı sərnişin avtobusu yoldan çıxaraq təxminən 100 metr kənarda aşıb. Zapravkadan tərpəndi, şofer sürürdü da, adam düşürdü, gəlirdik, elə onu baxdım ki, Mercedes gəldi, altda keçdi. Bakıdan Gürcüstana gedirdim, elə bir də onu gördüm ki, maşın qışqırtı qopub, maşın o dərədən sosa getdi, çörüldü. Maşın yəsi diyaliz xəstəsidir, saat 7-8-5 dəqiqdən evdən çıxıb, 30 saldan çıxıb. Bu insan da 60'dan yukarı, 70'dan yukarı xəstə olduğu üçün maşın sürmür, diyaz xəstəsidir. Kamera var, hər sınıf yoxlansın. Sürat olduğu üçün de avtobus gelip düşüb dəriyə. Seçka da qalıb öz yerində. Seçka bu öz yerində vuranda. Faktla bağlı Baş Dövlət Yol Polisində araşdırma aparılır. Cabir Məmmədov, Kamran Əskiparalı, Səs TV, Qazax.